Astarada yeni turizm kompleksi fəaliyyətə başlayıb və kompleksin istifadəyə verilməsi pandemiya dövründə ölkəmizdə turizmin, xüsusilə də daxili və sərhədiyyana turizmin inkişafında əhəmiyyətli olacaq. Daha sonra Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə Lankaran destinasiya menecmenti təşkilatının ictimaiyyətə təqdim edilmə mərasimi keçirilib. Kiçik və orta biznesin inkişafı agentliyinin idarəetməsinin sədri Orxan Məmmədov, Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev və Astara rayon icra hakimiyyətinin başçısı Qəzən Fərağayev turizm kompleksinin fəaliyyəti və burada həyata keçiriləcək digər layihələrlə tanış olub, kompleksin fəaliyyətinin genişləndirilməsi imkanları, regionda turizm sayəsində mikro, kiçik və orta biznesin inkişafı istiqamətində müzakirələr aparıblar. Bildirilib ki, turizm kompleksinin yaradılmasına dövlət dəstəyi KOBİ-ya vasitəsilə də təmin edilib. Burada 60-dan çox iş yeri yaradılıb. Turizm kompleksinin yaradılmasına sahibkar tərəfindən 4 million manatdan çox investisiya qoyulub. Bu günərlə açılan otel Azərbaycanı pandemiya dövründə fəaliyyətə başlayan demək olar ki, ilk oteldir və bu onu göstərir ki, turizmin inkişafına, turizmin gələcəyinə inam var, yəni ki, investisiyaların axını davam etdirir və əlbəttə ki, bu cənub bölgəsinin, xüsusən də Astaranın turizm potensialının daha geniş istifadəsi üçün yeni imkanlar yaradır. Hazırda Kobyya tərəfindən turizm kompleksinə investisiya təşviqi sənədinin alınması prosesinə dəstək göstərilir. Daha sonra tədbir iştirakçıları Lənkəran'a gələrək burada Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə Lənkəran Destinasiya Menecmenti təşkilatının açılış mərasimində iştirak ediblər. Tədbirə həmçinin Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarəetməsinin sədri Orxan Məmmədov və Lənkəran şəhər icra hakimiyyətinin başçı Tayliq Qaraşov da qatılıb. Mərasimdə Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev çıxış edərək bildirib ki, Lənkəran, Astara, Lirik, Masallı kimi rayonlar Azərbaycanın ən səfalı turistik yerlərindən biri sayılır və turistlərin ən çox üz tutduğu istiqamətlərdəndir. Agentlik sədri ölkə üzrə turizmin proporsional inkişafında cənub bölgəsinin əhmiyyətinin böyük olduğunu diqqətə çatdıraraq qeyd etdi ki, bu səbəbdən 3-cü destinasiya menecmenti təşkilatının Lənkəranda yaradılması heç də təsadüfi deyil. Cənub regionu Azərbaycanda turizm üçün çox önəmlidir. Belə ki, burada ekoturizm, aqroturizm və digər turizm növləri üçün böyük imkanlar var. Hansı ki, biz bu günləri çay plantasiyasında olduq, ora çox gözəl bir yerdir. Eyni zamanda Azərbaycan üçün regionda turizmi inkişaf etdirmək də mümkündür. Açılış mərasimi pandemiya dövrünün tələblərinə uyğun olaraq sanitar-gigiyenik normalar və sosial məsafə gözlənməklə həyata keçirildi. Xatırladaq ki, hazırda Şəkidə və Qubada da destinasiya menecmenti təşkilatları fəaliyyət göstərir. İsmail Cəfərlilə Rəcəb Şənzadə ölkə xəbər